Kəlbəcər rayonu 1993-cü ilin aprelin 2-sində Ermənistan tərəfindən işğal olunub. Kəlbəcər rayonunun ərazisi 1936 kvadrat kilometr, əhalisinin sayı isə 70 minə yaxındır. Kəlbəcər sakinləri hazırda Azərbaycanın 59 rayonunda məskunlaşıb. Kəlbəcərin işğalı nəticəsində 511 nəfər həlak olub, 321 nəfər itkin düşüb və girov götürülüb. Rayona 761 milyon dollar məbləğində ziyan dəyib. İşğal nəticəsində rayon mərkəzi, 150-yə yaxın kənd, həmçinin onlarla tarixi mədəniyyət abidəsi, bir muzey, isti su sanatoriyası dağıdılıb. Kəlbəcərin işğalından sonra BMT Təhlükəsizlik Şurası 822 sayılı qətnamə qəbul edib. Qətnamədə bütün işğalçı qüvvələrin Kəlbəcər və Azərbaycanın digər işğal olunmuş rayonlarından dərhal çıxarılması tələb olunur. Lakin indiyə də həmin qətnamədən irəli gələn hər hansı öhdəlik yerinə yetirilməyib. Kəlbəcərə dünya şöhrəti qazandırmış yuxarı isti su, aşağı isti su, keştək, qara su, tutxun, moz çay, qoturlu su kimi çox böyük müalicə balneoloji təsirə malik mineral su yataqları da işğal ərazisində yerləşir. Kəlbəcər rayonunun Alagöllər, Zalxa gölü və s. kimi saf sulu gölləri var. Əsasən çimli, dağ çəmən və qonur dağ meşə torpaqlarına malikdir. 1988-ci ildə aparılmış son meşə quruluşu işlərinə əsasən, Kəlbəcər meşə təsərrüfatının ərazisi 32.774 hektar təşkil edirdi. Bundan əvvəl rayonda 8.676 hektara yaxın kolxoz və safxoz meşələri, qiymətli balıq növləri olan çayların ətrafında yerləşmiş 13.471 hektar qoruq meşələri, 15.531 hektar ətraf mühitin mühafizəsi əhəmiyyətli meşələr, 274 hektar yaşıllıqlar, 80 hektar meşə park zonası var idi. Meşələrdə bitən ağac və kolların bir neçəsi Azərbaycan Respublikasının qırmızı kitabına daxil edilib. Kəmistan Fikrətli, Dünya TV.